1988-ci il. Azərbaycanlıların kütləvi qovulması. Döymüşlər, demişlər ki, siz buradan bir çöp tapara bilməzsiniz. Əmlakçını qoyaraq çıxırdılar. Evlər yandırıldı. Barmağındakı üzüyə qədər alındı onlardan. Qətillər, vandalizm, terror. 200-dən artıq insan öldürüldü. Anaların döşünü necə kəsə bilərlər? Hər gün mübarizə var. Bu adamların hamısının başı yarıq. Səssiz qalan soyqırım. Hər şey öz başına edilirdi. Bugün əlimizdə bir dənə düzəməli kadr yoxdur ki, oradan gələnlər nə vəziyyətdə gəldi? Görməməzlikdən gəlirdilər. Elin sözündə. Bizim bilmədiyimiz nələr var? Qayıtmaq istəyir o torpaqlara. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Min Bərəkət Halal Neymət, Z Times Xaricdə Təhsil Şirkəti.